وقل رب زدني علما. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə əşrəfil ənbiyai vəl mursalin. Nəbiyyina və seyyidina Muhammedin və alə alihi və səhbihi ecmain. Əmmə ba'd. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu, mühtərəm müsəlmanlar. Gördüyünüz kimi bu adam öz zənnincə mənə cavab verib, mənim verdiyim cavaba eyni şəkildə cavab verməyə çalışıb, amma alınmayıb. Çünki orada bir xəta yox idi. Orada bir xəta yox idi. O ağzını əyib bükərək sanki məndə xəta tapdığını bildirirmiş kimi və ya bildirdim deyə bir video çəkib. Və videonu da görürsünüz ki, başqa bir rafizinin səsidir. Qasim deyilən bir adam rafizi o edib. Yəni görünür ki, bu adam qardaşlarından yardım istəyib. Biz bu cür halları çox görmüşük. Birinə bir cavab verirsən, oradan biri çıxır, buradan biri çıxır. Heç tanımırsan, heç görməmisən, heç bilmirsən kimdir, hansı universitetdə oxuyub, haranın tələbəsidir, nədir. Çıxırlar meydana, ağıllarına nə gəlir danışırlar. O Qasim deyilən adamın səhifəsinə girdim mən, elə belə bir göz atdım. Hə, 200 dənə videosuna baxdım. Yəni orada gördüm ki, fitnə, fəsad, adam əhl-i alimlərin sözlərini təhrif edir. Necə gəldi öz nəfsi ilə yozur, zəifi, səhihi qarışdırır, paylaşır. Öz zənnincə bir uləmadır da, amma halbuki bunlar sayt, proqram uləmasıdır. Həqiqətən şükürlər olsun ki, ayn hərfi ilə, ayn hərfi ilə bir də kompüter var. Bu ikisi olmasa bu dindarların halı necə olar? Ayn hərfini öyrənirlər. Bir də kompüter. Baxırlar orada nə istəsələr cavabını tapırlar. Səhv, düz və salam hamısı uləmadır. Sayt alimləri, kitabsız uləmalar. Özü deyir adam videoda ki, biz filan saytdan baxdıq, filan saytdan götürürük. Nəysə, sözüm onda deyil. Əsas məsələyə gəlirik. Adam orada güya ki, məndə səhv tapıb, deyir sən 5 dənə sözdə 4 dənə səhv etmisən, 4 dənə sözdə 3 dənə səhv etmisən, bilmirəm, bu cür bir söz deyir. Ay adam, mən orada kitabın adını düzgün şəkildə deyirəm. Mənə mənim kitabımın adını sən öyrədə bilməzsən. Mən sənə sənin kitablarının üstündəkilərdən də, içindəkilərdən də dərs keçərəm. Görünür ki, sənin halın nə haldadır və səndən böyük bu Hüccətül İslam, Şeyxülislam dediklərinin vəziyyəti nə haldadır görünür. Yəni onlar etməməli olduqları məsələlərdə xəta edirlər. Xəta edirlər. İndi görəcəksiniz qardaşlar. Orada mən bildirirəm ki, kitabın adı Əd-Durərus Saniyyə fil Əcvibətin Nəcdiyyədir. Əd-Durərus Saniyyə fil Əcvibətin Nəcdiyyə. Bunu hamı eşidir necə deyirəm. Adam orada deyir ki, ayn olmayan yerə ayn qoyub, saniyyə deyir, saniyyə demir. Qardaş, yəni dürüst olun, səmimi olun. Səhvsiniz, xəta etmisiniz, deyin bəli, xətadır. Burada bir problem yoxdur. Problem bax indiki məsələdədir ki, yalan yerə məndə xəta tapmağa çalışmısınız. Hər kəs o videonu eşidən hamı bilir ki, mən orada kitabın adını Əd-Durərus Saniyyə yox, Səniyyə deyirəm. Səniyyə. Amma sizin videonuzu mənə çox adam atdı yəni. Mənə bir çox qardaşlar atdı ki, bu adam belə dərs verir, bu adam belə danışır, Vahabi adı altında əhl-i sünnəni vurur, amma özünə baxın neçə yerdə kitabın adını deyənmir, filan şey deyənmir. Mən də dedim buna bir kiçik bir nəsihət edim ki, yəni kitabın içindəkilərdən danışırsan, ilk öncə üstündəkiləri bil, adını bil. Əd-Durərus Saniyyə fil Əcvibətin Nəcdiyyə. Kitabın adı budur. Yəni bunu belə oxuyursan, Allah bilir, Qur'anı necə oxuyursan, mən bir daha deyirəm. Yəni mənim hədəfim bu deyil ki, sənin videoları və hamısını izləyim, səndə xəta tapım, səhv tapım, bunları bəyan edim. Mən sənə bildirirəm ki, kitabın içərisindən danışırsan, onu da necə gəldi oxuyursan və sanki əhl-i sünnəyə bir hədəf almış kimi, əhl-i sünnəni vururmuş kimi, sələfi güya vururmuş kimi, güya şübhə atırmış kimi davranırsan, bu cür sözlər istifadə edirsən, ifadə edirsən daha doğrusu. Amma kitabın adını düzgün deyə bilmirsən. Hə, bir dəqiqəlik videoda mən bunu bəyan etdim. Adam 6-7 dəqiqəlik video çəkib, orada da güya düzəldir yerinə lap özlərini biabır etdilər, lap batırdılar. Cəmaət də baxır ki, bunlar artıq nə hala düşüb ki, bir-birindən yardım istəyir, bir-birinə yardım edir. Biri oradan çıxır, biri buradan çıxır, biri TikTokda çıxır. Bilmirsən ki, kimdir, nədir, nəçidir. Nə üzrə oxuyub, nə bilir. İndi baxın burada bu adam, bu Hüccətül İslam dedikləri mülhid necə oxuyur? Diqqət edin. Əla ədulluka alə əməlin. Oxuyuram bu hissəni. Əla ədulluka alə əməlin. Oxuyuram. Əla ədulluka alə əməlin. İzə amiltəhu kuntə min əhlil cənnə. Oxumağa bax da. Biabırçılıq. Əla ədulluka əla əməlin. Əla ədulluka əla əməlin. Belə bir söz var ərəb dilində. Bu formada deyiliş var, tələffüz var, oxunuş var. Lisanul Ərəbdə, Lisanul Ərəbiyyədə. Yox. Bu nədir bəs? Da bu kitabın adı deyil, bu içidir. Sizə mən dedim axı, kitabın adını o formada oxuyan gör içindəkilər nə halda oxuyacaq. Əla ədulluka əla əməlin. Bunların namaz qılanda imamlıq etdikləri videolar var. Orada diqqət edin, rafizi alimlərinin imam dayandıqları, orada Quranı da düzgün oxuyanmırlar. Adi bir surədə 10 dənə, 15 dənə xəta tapırsan. Sonra diqqət edin nə deyir? İbn Basdan sual edirlər. Yəqulu sual. Sual edən soruşur ki, fəzilət şeyx, yəni İbn Baz. İbn Baz kimdir? İbn Baz indiki mufti ki var, Əbdüləziz, ondan qabaqki müftidir. Olub, kor idi ya. İndiki də kordur, amma o Kor idi ya. İndiki də kordur, amma o Yaqulu sail. Sözə bax, yaqulu sail. Ərəblərə bu cür söz desən, adama nə gəldi deyərlər. Heç ərəb dildə deyil bu. Bunlar hardan kəşf ediblər, nə kəşf ediblər, Allahu ələm. Yaqulu sail. Özdə deyir, şeyxə sual verir. Şeyxə biz də sual vermişik də, biz də şeyx görmüşük, sual vermişik. Şeyxə necə sual verilir? Yəsəlu şeyxə. O şeyxə sual verir. Deseydin yenə yaqulu sualə, yenə that yarı. Ya bu nədir yəni? Və ya yəsəlu sualən. Yaqulu sail. Yəni bu çoxdur ha. Bu çox. Mən dediyim kimi biz bunu araşdırmırıq. Bunu tapsaq bir 40-50 video var bu halda. Yəni bunu bildirirəm ki, bu formada oxuduğunuz kitabdan nə isə axtarıb bizi vurmağa çalışmayın. Alınmayacaq. Boşuna gələcək. Batilsiniz çünki. Və Allah sizi zəlalətdə tərk edib. Allah sizi zəlalətdə tərk edib. Açıq aydın görünür bu. Ey Qasım adlı adam, elə sən də çıxırsan orada nə gəldi danışırsan. İbn Teymiyyə belə deyir, filan kəs belə deyir, bu belə deyir. Gətirirsən orada hədis, gətirirsən orada kitab, gətirirsən orada və ya bu birisi və ya o birisi fərq eləmir və ya sən batil şeylər, zəif şeylər, daiflə səhihi qarışdırırsan, münkəri ona qatırsan, mərfunu buna qatırsan. Yəni sizdə bu terminlər olmadığı üçün ola bilər, bunu qınamıram. Amma lazım deyil, nə məcburdur axı, edə bilmədiyin işi etməyə çalışmağa nə məcburdur? Məcbur deyil də bu. Hər yerindən duran şeyx olub. Alim görməyən, alim dizinin dibində oturub, oxumayan, bir şey öyrənməyən də şeyxəm deyir, o da şeyxəm deyir. Gör nə hallara qaldıq, nə hallara düşmüşük, Allahu Akbar. Durum budur yəni. Rafizi mülhidlərin düşdükləri durum budur. Açıq, aydın görünür. Və adam burada deyir ki, kor alimdir deyir. Bundan əvvəlki də kor idi, bu da kordur. Bax da, bir qrupun, bir cəmaatın, daha doğrusu böyük bir cəmaatın dəyər verdiyi, hörmət bəslədiyi, fəzilətli şeyx dediyi adamlara, Əhl-i Sünnənin bir qism alimlərinə müasirdən adam deyir ki, kor, budur sizin əqidəniz və ya əqidənizin sizə öyrətdiyi budur. Yoxsa ey Qasım adlı adam, sənin danışdığındırmı sənə Əhl-i Beytin öyrətdiyi? Sən kimə cavab versən, quduran it, quduran itlər deyirsən. Və videoda da yazmısan ki, quduran it. Budur sizə Əhl-i Beytin öyrətdiyi. Yox, Əhl-i Beyt bunlardan uzaqdır. Əhl-i Beyt bu sözlərdən uzaqdır. Əhl-i Beyt bu cür bir etiqaddan, əqidədən tamamilə uzaqdır. Nauzu billah. Belə bir şey ola bilməz. Bunu siz çıxartmısınız və sizin qurucunuz olan, sizin əqidənizi quran İbn-i Səbə adlı o lənəhumullah çıxardıb. Və bu cür sözlərdən istifadə edirsiniz, Əhl-i Sünnə ilə istehza edirsiniz. Səmimi olun, dürüst olun. Danışanda adamın özü ilə, özü haqqında danışın. Alimlərinə söz atmaq, onlarla istehza etmək, onları quduran it adlandırmaq. Bu nə əxlaqdan deyil, nə ədəbdən deyil, nə səmimiyyətdən deyil, nə də düzgün etiqaddan deyil. Bu nə varsa bu cür sözlər hamısı rüsvayçılıqdan, zəlillikdən, zəlalətdən dolayı ortaya çıxır. Yəni mən neçə illərdir bildirmişəm, indi də bildirirəm ki, əgər elmi müstəvidə kitablar necə gəldi oxuyaraq yox. Mən demirəm mütləq ərəbcə. Öz dilimizdə də olar. Münazara etməyə hazıram. Deyirsinizsə ki, üz görünməsin, tamam, mən razıyam. Zaten mən də kamera açıq şəkildə, yəni video çəkmirəm, dəvət etmirəm. Yəni edənlərə pis baxmıram, bu o demək deyil, əstəğfirullah. Lakin mən etmirəm. Hə, ona razıyam. Münazara etməyə razıyam. Bu formada da razıyam. Amma və lakin münazaranın sonunda necə var o cür paylaşılacaq. İnsanlar sizin də dediyinizi, danışdığınızı, bizim də danışdığımızı görəcək. Və içərimizdən bir mədrəsənin ən azından və ya universitetin daha yaxşı olar, bir tələbəsi olsun danışan. Danışdığı biləsən qarşındakı kimdir, kimlə danışırsan. Yəni oradan, buradan təzə çıxan bir adamlar yox. Və üçüncüsü, mövzunu qoyuram. Əgər gücümüz çatırsa bu məsələdə danışaq. Yuharrifunəl Qur'an. Mən bilirəm ki, hal-hazırda bu sözü eşidən rafizi davam etmək istəməz. Çünki onların ən qaralı yeridir ki, alimlərinin 90%-i Qur'anın tərifinə etiqad edib. Əgər onlar mənə cavab versələr və video davam etsə, mən o haqda danışacağam və nə deyiblər alimləri hamısı səhih şəkildə, dedikləri formada, səhifəsinin şəklinə kimi, kitabının şəklinə kimi, kitabın üz qabığının şəklinə kimi, düzgün adına dək, səhifə, cild, nömrə olmaqla hamısını bir-bir ekrana qoyub silsiləvi şəkildə cavablar, rəddiyələr verəcəyəm. Gücünüz çatırsa bu haqda edək, danışaq. Yoxsa oradan çıxıb hansısa bir alimə söz atmaq, hansısa bir zəif sözü götürüb sizdə bu var, götürün belə demək, zəif-zəif hədislərlə söhbət etmək, onları insanlara bildirmək, bu nə səmimiyyətdən deyil, nə əqidənin möhkəmliyindən deyil. Bu batillikdən dolayı yağır ki, heç nə tapmıram, zəiflərdən nə gəldi, uydurun və ya uydurulmuşları bəyan edin. Bu cür şeylər lazım deyil. Orada oturubsuz əhkam kəsirsiniz. Buna ehtiyac yoxdur. Allah sizləri islah etsin, Allah hidayət etsin. Yenə biz xeyirli dua edirik, bəddua etmirik. Çünki biz bu etiqadı Peyğəmbər sallallahu aleyhi və alə alihi və səlləmdən öyrəndik. Səhabələrdən öyrəndik. Xəlifələrdən, Əhl-i Beytdən. Oradan o adam deyir, İbn Teymiyyədən öyrəndikləri əxlaq və ya filan alimdən. Mən bildirdim ki, biz kimdən öyrənmişik əxlaqı. Qaldı ki, İbn Teymiyyənin əxlaqına. İbn Teymiyyə rahimehullah sizə cavablar verib o qədər mükəmməl cildlərlə, amma heç birində sizin istifadə etdiyiniz o rüsvay, batil, istehza, pis sözlərdən ifadə etməyib. O cür sözlərdən istifadə etməyib. Bax siz busunuz. Sizin iç yüzünüz budur. İnsanlar da görür. Allah islah etsin, Allah hidayət etsin, Allah bizi bu yolda sabit etsin. Nestağfiruhu və nətubu ileyh. Velhamdülillahi Rabbil alemin. Və sallallahu və səlləm alə nəbiyyina və habibina Muhammed.